Avropa Şurasının baş katibi Thorben Jahrland Azərbaycan prezidenti İlham Əliyevə ünvanlandığı məktubda ölkədə siyasi debat pluralizmi, ifadə azadlığı, təşkilat azadlığı standartlarının əməl edilməsi ilə bağlı narahatlığını bildirib. Eyni zamanda baş katib Bakıda 11 və 12 mayda nümayişlər öncəsi həyata keçirilən həbslərlə bağlı toplaşma azadlığının şərhinə məhdudlaşdırıcı yanaşmasını dəyişməyə çağırır. O, həmçinin Azərbaycan hakimiyyətinin insan hüquqları Europa Məhkəməsinin qərarlarını həyata keçirə bilməməsindən narahatlıq ifadə edib və gündəlik Azərbaycan və Real Azərbaycan qəzetlərinin baş redaktoru Ənolah Rədulayevin həbsdən azad edilməsi üçün imkanlara baxılmasını istəyir. Başqatib Azərbaycan hakimiyyətinə insan hüquqları və əsas azadlıqlar sahəsində qanunvericiliyi, inzibati və məhkəmə qərarlarını Avropa Şurasının üzvü olan dövlətlərdən gözdənə səviyyə çatdırmaq üçün yardım təklif edib. Yaqland həmçinin Bakıya səfər edib və bu məsələləri Prezident Əliyev və onun administrasiyası ilə müzakirə etməyə hazır olduğunu bildirib, deyə Avropa Şurasının mətbuat xidməti məlumat yayıb.